Mən elə bir ki, təxrisi olandan da, kirə pul almıram, o alsam gedib, ürəyim istədiyi evdə yaşayaram da. Kirə pulu vermədiyinə görə? Bəli, bax, məcburiyyətdən burada qalıram. 3 dənə əsgər saxlayıram, yetişdirirəm, odur, biri odur, biri budur, biri də içərdə. Heç azına dolandıram bunu, verilən pensiya bunu təmin eləmir. Kanalımıza müraciət edən bir qrup ehtiyata buraxılmış hərbiçilər onların kirayə pulunu verilmədiyinə şikayətçidirlər. Hərbiçilər qeyd edirlər ki, ehtiyata buraxıldıqdan sonra qeydiyyatda olduqları icra hakimiyyətlərinə gedərək qeydiyyata düşsələr də onlara verilməli kirayə pulunu ala bilmədiklərini dilə gətiriblər. Hərbiçilər həmçinin onların məişət problemlərinin də acınacalı olduğunu deyiblər. Ətraflı video müraciətdir. Ehtiyatda olan Gizli İbrahimov, Natiq İbrahimoğlu. Yəni bizim problemimiz nə ilə bağlıdır? Əsas bizdə yəni icra başçısına müraciət eləməyimizə baxmayaraq mən 3 aydır dəqiqə başçı icra başçısına müraciət edirəm. Deyir ki, 156 nabəndi ilə təxsis olursunuz, sizə kirə pulu düşmür. Hərbiçisiniz. Bəli, hərbiçi olmuşuq, ehtiyatdayıq. Əməl başqa rayonlarda bizlə mənlə bərabər təxsis olan şəxslər var ki, fakt görən boyda Əskərov Kamil var. Bizlə bərabər eyni hərbi hissədə 150 şeydən Laçında olmuşuq. O kirə pulu alır, bizə deyir ki, sizə düşmür. Deyirəm nə əsasda düşmür? Deyir 156 nabəndi ilə vot olursunuz. Ondan da qabaq əsas gətirdi ki, bizim rayonda icra başçısı yoxdur, nə bilim, nədir. Dövlət bizə torpaq verib, dövlət haqqı ilə. Bir də dədə mülkünün 7-də bir hissəsi mənimdir. Onun da prezidenti 2011-ci ildə verdiyi sərəncam əsasən, bizə 20 il və daha artıq qulluq eləmiş şəxslərə ya kirə pulu verilməlidir, ya evlə təmin olunana qədər, yəni biz nəyləsə də ya torpaq sahəsi alınmalıdır, ev verilməlidir. Yəni bizim rayonda da bu baxılmır. Bir də işlə təmin olmamıza qaldıqda heç bizə işsizliyə də müraciət eləmişik, heç bir cavab. Heç bir cavab ədə vermirlər. Yəni, deyir ki, iş yeri olanda dosta da müraciət elədik bu dost qrupuna. Dedi ki, yoxdur. Yəni, hava şeyimiz olsa, rəsmi ştat açılsa, sizə müraciət eləyəcdir. Yəni, bizim şikayətimiz əsas ondan bağlıdır. Bu yaşadığınız ev kimindir? Bu mənim hal-hazırda yaşadığım ev qaynatamındır. Burada ki, jekdir. Burada da 4 ailə qalır bir məhlədə. Yəni, yox. Burada ki, görürsünüz nə vəziyyətdədir. Köhnə binadır. Köhnə binadır. Neçə ildir burada yaşayırsınız? Mən elə bir ki, təxrisi olandan da, kirə pulu almıram, o alsam gedib, ürəyim istədiyi evdə yaşayaram da. Kirə pulu verilmədiyinə görə? Bəli, bax, məcburiyyətdən burada qalıram. 3 dənə əsgər saxlayıram, yetişdirirəm, odur, biri odur, biri budur, biri də içərdə. Heç azına dolandıram bunu, mən verilən pensiya bunu təmin eləmir. İşiniz də yoxdur? Xeyr, işləmirik. Nə yoldaşım işləyir, nə mən işləyirəm. Aldığınız pensiyanın nə qədər dəzmi? Aldığım pensiya ilə bir ki, 840 manat, o da ki, ailəmin gəlirini görmüş. Üç uşağa yetmir bunu verdiyinə. Ehtiyatda olan başçıdır qoca Mahir Səmədoğlu. Deməli, mənim şikayətimlə bağlıdır ki, 2021-ci ilin dekabr ayından ordudan ehtiyata buraxıldığım üçün bizə evlə təmin olunacaq siyahıda olduğumuza görə Müdafiə Nazirliyi tərəfindən gətirib siyahını təqdim eləmişəm. Ancaq Göygöl rayon icra hakimiyyəti tərəfindən mənə kirayə pulu ayrılmır. Bütün dedikləri sənədlərində hamısı təqdim eləyib. Orada sosial-iqtisadi şöbə var. İlqar müəllimin şöbəsi. O da dəfələrlə mənə cavab gəlib ki, məktub şəklində 156-nın A bəndindən təxsis olunca görə sizə düşmür. Hal-hazırda mənlə təxris olanlar Qusar rayonundan, məsələn, Mənsimov İbadullah, Yardımlıdan Sədiyə və Əbülfət, Coranboydan Əskərov Kamil, Xırdalandan Həmfəyə Vasif, eyni maddə ilə hamımız ehtiyata təxsis olunub. Onlara təxsis olunub öz rayonlarına gedən kimi icra hakimiyyəti tərəfindən kirayə pulu alırlar həmin aydan, 2001-in dekabrından. Ancaq Göygöl rayonunda bizə kirayə pulu verilmir. Xahiş edirəm bu haqda. Müraciət eləmişsiniz ümumiyyətlə? Bəli, mənim sənədlərim də orada. Göygöl rayon icra hakimiyyətinin sosial-iqtisadi şöbəsindədir. Sizə hansı cavab verilib? Mənə cavab gəlib ki, sizə 156-nın A bəndinə görə ehtiyata təxsis olunca görə düşmür. Amma başqa rayonlar hamısı təmin eləyir. 156-nın A bəndi nə demək? Xidmət müddəti başa çatdığına görə. Özümün də 23 il 6 ay Azərbaycan ordusunda xidmətim var. 23 il 6 ay. Ehtiyatda olan başçıdır. Verdi Vədalət Əlirzoğlu. Mən də həmçinin elə bu yoldaşlarla bir yerdə müraciət eləmişik Göygöl rayonun icra hakimiyyətinə bu kirayə pulundan əlaqədar. Kirayə pulu həmçinin elə onlara dediyi sözdə bizə deyiblər, yəni mənə deyiblər ki, 156-nın A bəndinə görə sizə pul düşmür. Mən özüm hal-hazırda kirayədə yaşayıram, ayda 250 manat kirayə pulu verirəm.
Məndən əlavə bir oğlum da veterandır. Yenə həmçinin 2-ci Qarabağ döyüşünün veteranıdır. Mən özüm də veteranam. Adını deyərdiniz? Verdiyev Həzrət Əli Ədalət oğlu. O da işləmir, mən də işləmirəm. Yəni elə belə yəni dövlətin verdiyi o pensiyayla yaşayırıq. Bir təri dolanırıq da yəni demək olar ki. 24 il mənim xidmətim var. Oğlum isə əskər kimi olub. Yəni 1 il 6 ay xidmətdə olub. Xidmət müddətində də döyüşdə olub. Yəni döyüşçü olub. 2-ci Qarabağ döyüşündə Füzuli Beyləqan istiqamətində hal-hazırda indi veterandır. İşlə bağlı. İşlə bağlı. Hansı quruma müraciət eləmişdim? Daşkəsən rayonunun Qızıl Mədəninə müraciət elədim. Hansı ki prezidentimiz dəfələrlə deməyinə baxmayaraq ki, yəni veteranları incitməyin, veteranları işlə təmin olunmalıdır. Amma məndən CV aldılar, özümüz xəbər eləyəcəyik, heç nə yoxdur. Gəncədə Texun firmasına müraciət elədim, ondan sonra Azərsuna müraciət elədim, orada da CV götürdülər, heç bir hələ ki cavab yoxdur. Elə qalmışıq belə, işsiz, güçsüz. Neçə müddətdir artıq işsizsiz? 2021-ci ilin sentyabrından təxris olmuşam, elə indiyənə kimi işsizəm. Ancaq 50 təqaüdündən yaşayırsınız. 50 yox. Pensiya, bir də indi dövlətin o verdiyi veteran pulundan, 80 manatını. Oğlunuz alır 80 manatını? Hə, alır. İndi bu dəqiqə uşağım evlənməlidir, o həddinə çatıb, mən kirayədə yaşadığıma görə uşağı evləndirə bilmirəm. Siz də Göygöldə kirada yaşayırsınız? Yox, mən Gəncə şəhərində yaşayırsınız. Gəncə şəhərində yaşayırsınız. Aha.